Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 4 fevral 2021 yılının astroloji prognozlarını söyleyeceğim. Koç burcu. Hiç neden çekinmeyin. Emin olun ki karşınızda duran bütün maniyeleri def etmeye gücünüz yetecek. Bir şartla ki günaha batmayasınız. Saat 16'dan sonra, yani gün ortadan sonra, saat 4'ten sonra yenilikler gözlenir. Yani müsbət mənada yenilikler. Buğa burcu. Her bir kararda imanlı olmağa çalışın. Kimisə acılamaq, zəif tərəfindən vurmaq, pasivlikdə günahlandırmaq olmaz məhz bu gün. Ümumiyyətlə, ünsiyyətdə ədalət prinsiplərindən qidalanmağınız yaxşı olar. Əkizlər bürcü. Gələcək üçün nəzərdə tutduğunuz planları indidən götür-qoy etməlisiniz. Bu istiqamətdə müəyyən məsləhətləşmələr aparmaq da olar. İşdən sonra sevgi görüşləri, yəni dostluq görüşləri, sevgi görüşləri səmərəlidir. Xərçəng bürcü. Ətrafınızda baş verən hadisələrin məcrasından çıxması ovqatınızı aşağı salmaqdadır. Amma bu belə olmamalıdır əslində. Axı həyatın enişi də yoxuşda olduğunu yəqin ki bilirsiniz. Bu labüt bir məsələdir. Əsas planları, nəsə planınız varsa günün ikinci yarısına saxlamağınız yaxşıdır. Şir bürcü. Fəaliyyət istiqamətində tənbəlliyi bir kənara atıb aktivliyinizi artırın. Ətrafınızda olanları başa düşməyə çalışın. Ola bilsin ki, gün ərzində müəyyən gəlir də əldə edəsiniz. Qız bürcü. Hansısa yeni işlərə başlamaq, uzaq yola çıxmaq, riskli pul sövdələşmələri aparmaq yol verilməzdir. Çünki bugün daxili enerjiniz yalnız gündəlik qayğılarla məşğul olmağa yetəcək. Tərəzi bürcü. Bugündən fevral ayının uğurlu zaman kəsiyinə daxil olacaqsınız. Odur ki, donub qalan bütün planlarınızı hərəkətə gətirməlisiniz. Tək əldən səsin çıxmadığını da nəzərə alın. Yəni, bir problem olarsa, inandığınız insanlarla məsləhətləşmək yaxşı olar. Əqrəb bürcü. Günün ümumi mənzərəsi düşərlidir. Düşərli bir mənzərə görünür. Bu isə hər bir məsələdə şanslarınızın olacağını bildirir. Odur ki, aktivliyinizi artırmalısınız. Saat 17-dən sonra, yəni axşam saat 5-dən sonra bütün dəvətləri təxirə salın. Yəni, ənənəvi olmayan görüşləri təxirə salın. Oxatan bürcü. İş rejimi imkan versə, fəaliyyətə ara verib bir məkana, yeni bir məkana qədəm qoymaq olar, lap ziyarətgahlara getmək olar, dünyasını dəyişənləri ziyarət eləmək olar qəbirlərini. Bu sizə xeyri yüngüllük gətirə bilər. Axşama yaxın bir neçə yeniliyin şahid olacağınız da gözlənilir. Sizə məxsus olan əşyalarınızı qorumağı da xüsusən də xanımlar zinət əşyalarla gedir. Onları qorumaq vacibdir. Oğlaq bürcü. Hər bir hərəkətinizi tənzimləməyə çalışın. Xüsusən də həmkarlarınızla münasibətdə mülayim olun. Əks təqdirdə saat 12-16 aralığında, yəni 12-4 aralığında qalmaqalla üzləşə bilərsiniz. Gün ərzində ümumiyyətlə çalışın ki, savab işlərinizin sayını artırasınız. Su tökən bürcü. Əgər daxili orqanlarınız qaydasındadırsa, qripdən uzaqsınızsa, gün ərzində hansısa problemlə üzləşməyəcəksiniz. Risk tələb edən məsələlərdə etibarlı dostlarınıza arxain ola bilərsiniz. Balıqlar bürcü. Nahara qədər ətrafınızda baş verənlər ovqatınıza müsbət təsir göstərməyəcək. Nahara qədər. Buna baxmayaraq, təmkinli olsanız xəta soğuşacaq. Saat 15-dən sonra, yəni gün orta saat 3-dən sonra olduqca maraqlı təkliflər gözlənilir. Yəqin ki, işlə bağlı olar bu. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.